Bismillahirrahmanirrahim. Elhamdülillah. Vahdehu ve salatu ve selamu ala men la nebiyye ba'du hamma ba'du. Tefsir İbn Kesir'in yani tefsiri Bekara suresi 3. ayada kalmıştı. Yani ayenin yarısında Ellezin yu'minun bil gayb hissesini götürdük. Ve yuqimun salate ve mimma razaknahum yunfikun. Bu hissesi kalmıştı. Ha? Ve yuqimun salate ve namaz kılarlar ve mimma razaknahum onları ruzulandırdıklarımızdan da xərcləyərlər. Verdiyimiz ruzudan da xərcləyərlər. Qal ibn Abbas, İbn Abbas radiyallahu anhuma deyir ki, yuqimun salate bi furudiha. Yəni namazı yerinə yetirmək onun fərzləri ilə bərabərdir. Və həmçinin gəlir ki, Dahhaq İbn Abbas radiyallahu anhumadan rəvayət edir ki, İqamətus salə, yəni namazı yerinə yetirmək, iqamə etmək, yəni onun rükusun, səcdəsin, tilavətin, xuşusun tamamlamaqdır. Vəl iqbəlu aleyhə fihə və ona deyir, yəni tamamilə üst tutmaqdır namazda, yəni Allaha tərəf, yəni xuşuqla yerinə yetirməkdir. Bu, yəni namaz qılmaq sadəcə yox, onu iqamə etmək mənasına gəlir. Və qali qatədə iqamətu əssaləti Qatədə rahimahullah deyir ki, namazı iqamə etmək, onun vaxtlarını qorumaqdır, onun dəst namazını, rükusunu, səcdələrini yerinə yetirməkdir. Həmçinin Müqatil ibn Heyyən rahimahullah buyurmuşdu, iqamətuhə, yəni iqamə etmək namazı, mühafəzə alə məvaqitihə və isbəxud tuhuri fihə, yəni vaxtlarınıdır qorumaq, gözəl şəkildə təmizlənmək. Dəstəmaz almaq və təməm rükuihə və sucudihə rükusunu və səcdəsini tam şəkildə yerinə yetirmək, yəni naqisləşdirməmək. Yəni tez ola bilər, amma tam olmalıdır ki, iqamə sayılsın. Və tilavətül Qur'an fiha və həmçinin də namazın içində, yəni Qur'anı tilavət etmək. Və təşəhhud və salatu aləl-nəbi sallallahu aleyhi və səlləm həmçinin daxildir buna təşəhhud etmək və Allah Resulü sallallahu aleyhi ve sellem'in təşəhhüd demək, fəhəzə iqamətuhə. Bu deyir, namazı deyir, iqamə etməkdir. Və həmçinin Ali ibn Əbi Talhə və qeyrilərindən rəvayət olunur İbn Abbasdan, radiyallahu anhümə, mimmə razaqnə hum yunfiqun hissəsi ayənin, yəni biz onlara verdiyimiz ruzudan xərcləyərlər. Yəni qəst olunan burada mallarının zəkatıdır. Və qalə suddi ən Əbi Məlik, və ən Əbi Salih, ən İbn Abbas, və ən Murra, ən İbn Məsud, və ən Unas min əshabi Rasulillahi sallallahu aleyhi və səlləm. Və necə ki, suddi Əbu Məlikdən, o da Əbu Salihdən, o da İbn Abbas və digər İbn Məsud və digər sahabilərdən rəvayət etmişdir ki, Allah Resulun sahabilərindən sallallahu aleyhi və səlləm rəvayət etmişdir ki, min mərazəqnəhum yunfiqun sözünün mənası, yəni, hiyə nəfəqatur racüli alə əhlihi. Yəni bir kişinin öz ailəsinə deyir xərclədiyidir və həzə qablə ən tunəzzilə zəkə. Bu da deyir, yəni zəkatın deyir nazil olunmamışdan qabaq olan hökmüdür. Yəni bu ayə. Və qalə Cüveybir, ayn Dahhaq, Cüveybir Dahhaqdan rəvayət edir ki, kənətin nəfəqat qurubət, yətəqarrabuna bihə iləllahi alə qadri meysarətihim və cühdihim. Hətta nəzələt el-fəraydı sadaqat. Deyir, bundan qabaq ki, nəfəqə sözünün mənası Allaha yaxınlaşdıracaq bir əməl idi. Yəni, hərə öz deyir, miqdarında, yəni varlı öz miqdarında, kasıb da öz miqdarında ta o vaxta kimi ki, sədəqələr fərz olundu. Yəni, bu da deyir, Bəra surəsi, yəni Tövbə surəsinin 7 ayəsidir. Mimmə yuzkar fihinnə sadəqat, hansında ki, deyir, sədəqələr zikr olunur. Onlar deyir, özləridir. Bundan qabaqki hökmləri nəsx edib, yəni bu qərarları sabit edənlərdir. Və qalə qatədə, yəni sədəqələr orada, yəni tək zəkat deyil, yəni başqa şeylər də daxildir. Və qalə qatədə, və mimmə razaqnəhum yunfiqun, qatədə rahiməhullah, yəni bu ayə barəsində buyurur ki, fəənfiqu mimmə ətəkumullahu, yəni Allah sizə verdiyinizdən, verdiyindən xərcləyin, həzil əmval, yəni bu mallar hansılar ki, deyir, sizin üçün bir əmanətdir, Allah tərəfindən verilən bir şey, müvəqqəti bir qoyulan bir şeydir sizin üçün, ey Adəm övladları,
Yuşaku en tufariqaha. Az qala, yəni o vaxt yetişsin ki, sizdən ayrılsın. Yəni nə qədər ki sizdən ayrılmayıb, onu deyir xərcləyin. Yəni mənası odur. Yəni sizə verdiyimiz, yəni sizə əmanət verdiyimiz bu ruzunu xərcləyin nə qədər ki sizə ölüm yetişməyib. Vaxtar İbn Cərir ənəl əyə ammətun. Yəni bu bir neçə sərəfdən gələn təfsirlərdir. Sonra xulasa olaraq İbn Cərir, yəni Tabari deyir ki, bu ayə ümumidir. Həm zəkata aiddir, həm nəfəqəyə aiddir. Nəfəqə, yəni ailəyə xərcləyən, qohumlara xərcləməkdir, bəyat dedik. Fəinnəhu qalə və əvlə təvilət və əhəqquhə bi sıfətil qovm. Yəni, ən üstündür yozum, ən üstün təfsir və bu qövmə yaraşan, hansı ki, vəsfləri zikir olunur, yəni möminlər, onlara yaraşan odur ki, ən yəkunu, yəni bu həm zəkata, həm nəfəqəyə aiddir, yəni bütün yəni xərcliklərə aiddir. Ən yəkunu li cəmi'i ləzim ləhum min əl-ənval əl-müəddinə zəkatən kənə zəlik, əv nəfəqatən mən ləzimətxu nəfəqatxu. Yəni, istəyir bu zəkat olsun, istəyir bu yəni, vacib olandır. Ödəniş olsun, nəfəqə olsun, əhlinə olsun və yaxud yəni, öhdəliyinə götürdüyüləri olsun və qeyrilər olsun, hansı ki, xərcləməsi vacib olan kəslərdir. Yaxınlıq, qohumluq olsun, yaxınlıq olsun və yaxud yəni, qul haqqı olsun və qeyriləri. Lənnə Allah Teala əmmə vasfəhum və mədəhəhum bizəlik. Çünki Allah Teala onların burada vəsfini ümumi qeyd etmişdi. Yəni, xərcləyərlər onlara verdiyi ruzudan. Yəni, hər hansı bir formada. Yəni, bu nədir? Ümumi formadır vəsf. Düzdür. Və bu şey üzərində də tərif edib Allah onları. Yəni, ümumi vəsf verib, istir zəkat, istir nəfəqə, istir digər şeylər və tərifləyib. Və kullu minəl infəq və zəkat məmduhun bihi məhmudun aleyhi. Və hər birisi ayrı-ayrılıqda, deyir, infəq olsun, yəni nəfəqə olsun və yaxud zəkat olsun, bu deyir, tərifləyib. Qultu kəsirən mə yəqrinullahu tealə beynə salati vəl infəq. Sonra İbn Kəsir rahimahullah deyir ki, bir çox yerdədir Allah subhanahu tealə namazla infəqi, yəni namazla xərcləməyi yanaşı gətirir. Yəni mal xərcləməyi yanaşı gətirir. Yəni bu iki ibadəti. Finna salata haqqullahi və ibadətuhu. Namaz deyir Allahın haqqı, ona ibadətdir. Və hiyə müştəmilətun alə təvhidihi və namaz deyir öz əhatə edir Allahı təkləşdirməyi, ona səna etməyi, onu təzim etməyi, ona yalvarmağı, ona dua etməyi, təvəkkül etməyi. İnfaq isə, xərcləmək isə bu deyir, yəni məxluqata deyir yaxşılıqdır. Onlara yaxşılıq etməkdir, onlara fayda verməkdir. Və əvlənnəs bizəlikə əl və ən üstün insanlar kimlərə ki, yəni bu yaxşılıq dəyməlidir, o deyir, qohumlardır, əhlidir, qullardır. Ondan sonra gəlir əcnəbilər, yəni daha uzaq olanlar. Fə kulli minən nəfəqatil vacibə və zəkat əl məfruda və bütün bu deyir, vacib olan nəfəqələr və fərz olan zəkatlar daxildir, yəni bu ayənin məzmununa və min mərazəqnəhum yunfiqun. Ona görə də iki səhihdə, yəni Buxari və Müslimdə keçən hədisdə İbn Ömər radiyallahu anhudan gəlir ki, Allah Rəsulü sallallahu aleyhi ve sellem buyurmuşdu, Bunyəl İsləm aləl xams, İslam 5 şey üzərində qurulmuşdu, şəhədə ən lə iləhlillah, birincisi yəni lə iləhlillah şəhadətidir, ondan sonra iqam namazı yerinə yetirmək, zəkatı ödəmək və Ramazan orucunu tutub Allahın haram olan beyt evinə, yəni həcc etmək. Və bu barədə hədislər deyir çoxdur. Və aslü salat fil kəlamil ərab əd-dua. Və salat sözünün lüğəti mənası çoxdur, yəni orada ixtilaflar çoxdur. Daha yaxını, daha səhihi, yəni burada qeyd edir bir neçə rəy. Yəni mühüm odur ki, axırda tərcih eləyir, üstün tutur o rəyi ki, yəni namaz lüğətdə nədir? Duadır. Yəni namaz lüğətdə mənası duadır. Zəkata gəldikdə isə, zəkatın mənasına gəldikdə isə, deyir, öz mövzusunda deyir, gələcək inşallah. Sonra gəlir növbəti ayə. وَالَّذِينَ يُؤْمِنُونَ بِمَا أُنْزِلَ إِلَيْكَ وَمَا أُنْزِلَ مِنْ قَبْلِكَ وَبِالْآخِرَةِ هُمْ يُقِنُونَ Yəni, birincilər, يُؤْمِنُونَ بِالْغَيْبِ Qeybə iman edərlər, namazı yerinə yetirərlər və verdiyimiz ruzudan xərcləyərlər. İkinci ayə, möminlərin vəsfi davam edir hələ ki,
وَالَّذِينَ يُؤْمِنُونَ بِمَا اُنْزِلَ اِلَيْكَ Sana nazil olana iman ederler. وَمَا اُنْزِلَ مِنْ قَبْلِكَ Ve senden qabaqki nazil olunan kitablara da həmçinin iman ederler. وَبِالْآخِرَةِ هُمْ يُقِنُونَ Ahirete de yani yəqin olarlar. Yani ahiret barəsində de yəqin olarlar. Bu da davam edir, yəni vəsflərini, möminlərin vəsflərini. Və deyir ki, İbn Abbas radiyallahu anhümə وَالَّذِينَ يُؤْمِنُونَ بِمَا اُنْزِلَ اِلَيْكَ وَمَا اُنْزِلَ مِنْ قَبْلِكَ Yəni bu ayənin təfsiri يُؤْمِنُونَ burada, necə ki ondan qabaqkində يُصَدِّقُونَ mənası, təsdiqləməkdir. Allah tərəfindən gələn hər bir şeyi وَمَا جَاءَ بِهِ مِنْ قَبْلِكَ مِنَ الْمُرْسَلِينَ Və bundan qabaq, səndən qabaq da yəni rəsullar tərəfindən göndərilən, gətirilən məlumata da həmçinin yəni, o məlumatı da həmçinin təsdiqləmək La yufarriquna beynehum aralarında heç bir fərq qoymamaq. Yəni onlar aralarında heç bir fərq qoymazlar. Yəni iman edərlər ona da və buna da. Wa la yajhaduna ma ja'uhum bihi min rabbihim. Və Rəbbi tərəfindən gələn heç bir şeyi də inkar etməzlər. Wa bil axirati hum yuqinun. Və axirətə də deyir, yəqin olarlar. Yəni axirətə, yəni dirilmə, qiyamət günü, cənnət, cəhənnəm, hesaba və tərəziyə. Yəni qəsd olunan budur axirət deyəndə. Sonra deyir ki, ahiret adlanıb ona görə ki, dünyadan sonra gəlir. Yəni, dünya yaxındır, ahirə uzaqdır. Vaqad ixtəlifəl müfəssiruna fil məusufin həhuna. Sonra təfsirçilər ixtilaf ediblər burada vəsf olunan möminlər haqqında. Yəni, bundan qabaqki ayə dedik və bu ayə. İki ayə keçir möminlərin vəsfi barəsində. Bunlar eyni möminlərdir, yoxsa ayrı-ayrı möminlərdir. Yəni, ayrı-ayrı vəsiflərə malik olan ayrı-ayrı möminlərdir. Və deyir ki, Həl hum məusufuna bimə təqaddən min qəvlihi tə'alə ləzin yu'minunu bil qəyv və yuqimunu salət və min mərazəqnahum yunfiqun. Yəni, bunlar bundan qabaq ki, vəsifin davamıdır, yoxsa ayrı möminlərdir qəsd olunan. Və burada, yəni, üç rəy zikr edirlər, təfsirçilər. Tabari bunların üçünü də gətirir öz təfsirində. Və birinci rəy odur ki, ən məusufun əvvəlan humul məusufun səniyən. Birinci vəsf olunan, birinci ayədə vəsf olunanlar eyni ikinci ayədə vəsf olunanlardır. Və hum kullu mümin, yəni onlar da deyir orada hər o mömindir, istəyir ərəb olsun, istəyir kitab əhli olsun, istəyir qeyriləri olsun, yəni ərəb möminləri, istəyir yəni kitab əhlin möminləri və qeyriləri. Bu təfsiri Mücahid Əbul Əliyə Rəbi ibn Ənəs və Qatadə demişdir. İkinci rəy odur ki, humə vahid, yəni onlar hamısı eynidir yenə də, amma fərq nədir birinci rəydən? Yəni bunlar hamısı kitab əhlidir. Yəni kitab əhlinin iman edənləridir. Birinci və ikinci ayədə keçən. Və ləhəzəyn təkunul vav atifə sifət ələ sifət. Yəni bunu götürsək, yəni vav oradakı olan, yəni bir sifətləri digər sifətlərə yəni bağlayandır. Necə ki, Allah Taala digər ayələrdə də buyurur: "Səbbih ismə rabbika ləzi xaləqə fəsə və ləzi qaddərə fəhədə və ləzi əxrəcəl mərə fə cəələhu qusən əhvə." Yəni orada vavlarla hamısı bir vəsf olunan, yəni Allahdan söhbət gedir. Sadəcə, yəni ayrı-ayrı vəsfləridir. Bağlayıcıdır. Üçüncü rəy odur ki, vəsf olunanlar birinci ayədə ərəb möminləridir, ikincidə isə kimlərdir? Kitab əhlidir. Kitab əhlinin möminləridir. Aydındır. Harda ki, deyilir ki, وَالَّذِينَ يُؤْمِنُونَ بِمَا اُنْزِلَ اِلَيْكَ وَمَا اُنْزِلَ مِنْ قَبْلِكَ Sənə və səndən qabaqkılara iman edənlər, yəni bunlar deyir, şeydir, kitab əhlidir, deyir. Bunu da Suddi nəql etmişdi öz təfsirində İbn Abbasdan, İbn Məsuddan və bəzi sahabələrdən gətirmişdi və İbn Cərir Tabari də bu rəyi üstün görmüşdü, üçüncünü. وَيُسْتَشْهَدُ لِمَا قَالَ بِقَوْلِهِ تَعَالَى Və sonra buna deyir, bir dəlillər gətirir Allah Talanın digər ayələrini. Misal üçün, Allah Tala buyurur, وَإِنَّ مِنْ أَهْلِ الْكِتَابِ لَمَنْ يُؤْمِنُ بِاللَّهِ وَمَا أُنْزِلَ إِلَيْكُمْ وَمَا أُنْزِلَ إِلَيْهِمْ خَاشِئِينَ لِلَّهِ Əl-İmran surəsi Allah Tala 199-cu ayəsində buyurur ki, kitab əhlindən elələri var ki, لَمَنْ يُؤْمِنُ بِاللَّهِ Allah'a iman edər, وَمَا اُنْزِلَ اِلَيْكُمْ Və sizə də nazil olana iman edər. وَمَا اُنْزِلَ اِلَيْكُمْ Və özlərinə də nazil olana iman edər. خَاشِئِينَ لِلَّهِ Allah'a, yəni, xuşulu olaraq.
Və həmçinin Allah Teala digər ayədə buyurur: "Əllezina ateynahumul kitabe min qablihim hum bihi yu'minun." Yəni bunlardan qabaq deyir, kimlərə ki kitab vermişdik, onlar deyir, iman etmişdilər ona. "Ve izə yutlə aleyhim qalu əmənnə bihi." Və onlara deyir, bu ayələr oxunanda deyir, deyərlər ki, "Əmənnə bihi. İnnehul haq." Biz buna iman etdik, bu haqdır. Rəbbimiz tərəfindən "Min Rabbinə innə kunnə min qablihi muslimin." Biz bundan qabaq da, yəni bu vəhidən qabaq da müsəlman idik. "Ulayka yu'tawna ajrahum marratayn bima sabaru wa yadra'una bil hasanati sayyi'ata mimma razaqnahum yunfiqun." O kəslərdir ki, onlara yəni iki qat əcr veriləcək səbr etdiklərinə görə. "Wa yadra'una bil hasanati sayyi'a." Və onlar o kəslərdir ki, pislikləri yaxşılıqlarla dəf edərlər və onlara verdiyimiz ruzudan da xərcləyərlər. Qasas surəsi 52-54-cü ayə. Yəni, bunları dəlil gətirirlər ki, yəni o ikinci vəsf kitab əhlinin vəsfi xas olaraqdır. Və səbətət fi sahihin və həmçinin Buxari Müslimdə keçən hədisə əsasən Əbu Burdadan, o da Əbu Musa radiyallahu anhudan ki, Allah Resulü sallallahu aleyhi ve sellem buyurmuşdu: "Sələsətun yu'təuna əcrahum mərratayn." Üç qism insan var ki, onların deyir, əcri iki qat veriləcək. "Racül min əhlil kitab əmənə bi nəbiyyihi və əmənə bi." Kitab əhlindən olan kəs öz peyğəmbərinə iman edib və mənə iman edib. İkinci kəs racül məmlük. Qul kəsdir, qul olan bir şəxsdir. Allahın haqqında ödəyir və öz vəlisinin, öz ağasının haqqında ödəyir. "Və racülün əddəbə cəriyyətəhu." Üçüncü də ki, bir kəsdir ki, "Əddəbə cəriyyətəhu fə əhsən tədibəhu thumə ətəqəhu və təzəvvəcəhə." Öz cariyəsini deyir, ədəbləndirir, yəni ona əxlaq örgədir, gözəl şəkildə bunu yerinə yetirir, sonra onu azad edir və evlənir onunla. Sonra deyir ki, "Və əmmə İbn-i Cərir fə məstəşhədə ələ sıhhətə mə qalə illə bi münasəbə." Sonra deyir, Tabari deyir, gətirdiyi bu ayələri uyğunlaşdırıb sadəcə bu ayə ilə. "Və hiyə ənnəllaha vasafə fi əvvəli həzgi surə əl-müminin." Və bildirib ki, Allah deyir, yəni Bəqərə surəsinin əvvəlində deyir, möminləri deyir, vəsf edir, sonra kafirləri. "Fəkəmə ənnəhu sannəfəl kafirin ilə sınfəy." Və necə ki, deyir, Allah tala deyir, kafirləri iki sınıfə ayırıb, zahirdə olan kafir və batində olan kafir, yəni münafiq. Eynidir, deyir, möminləri deyir, iki sınıfə ayırıb. Ərəb möminləri və kitab əhli möminləri. Yəni, bu Tabarinin rəyidir bu məsələdə. "Qultu və zahir qavl mücahid fīmə rəvahu əs-Səvri ən rəculin ən mücahid rəvahu qayr vahid." Deyirəm ki, yəni İbn Kəsir deyir ki, mücahidin rəyi burada daha deyir, üstündür. Hansı ki, deyir, mücahid deyir ki, "Ən o qalə ərbə əyyət min əvvəli surətil Bəqərə." Yəni, Bəqərə surəsinin ilk 4 ayəsi deyir, bu möminlərindir vəsfidir. Ondan sonra gələn 2 vəsf, bu kafirlərin vəsfidir. Sonra deyir, 13 ayə keçir münafiqlər haqqında. "Fəhəzgil əyyət ərbə." Sonra deyir, həmin o əvvəldəki 4 ayə deyir, "Ammətun fi kulli müminin." Hər möminədir, ümumidir, şamil olunur. "İttasafə bihə." Yəni, o vəsfləri kim ki götürür möminlər, hamiyədir, aid olunur. İstərdir, bu deyir, ərəb mömini olsun, istəyir, əcəm mömini olsun, istəyir, kitab əhli olsun, istəyir, insan olsun, istəyir, cin olsun. "Və ləysə təsih vahidun min həzgi sifət bidunə uxra." Çünki, deyir, bu sifətlərdən biri, deyir, təklikdədir, səhih sayılmaz, ona, deyir, digərisidir, aid olunmayınca, birləşməyinca. Yəni, bu sifətlər məcmu olaraq, bir yerdə olaraq, deyir, möminin xarakteridir. "Bəl kulli vahidə müstəlzimə lil-uxra." Hər bir bu vəsf qeyd olunan orada digər vəsfidir, gərəkdirir və onun deyir, şərtidir. Onunla yanaşı olan bir şərtdir. "Fələ yəsihul imən bil-qeyb." Və necə ki deyir, yəni qeybədir, imandır, səhih sayılmaz, namaz qılmaq və zəkat yerinə yetirmək həmçin səhih sayılmaz. Ta ki, insandır, rəsuladır, iman, rəsul gətirdiyi şeyə iman etməyincə və bundan qabaq ki, rəsullar da deyir, gətirdiyinə iman etməyincə və axirətə də yəqin olmayınca. Necə ki, deyir, əksinə də deyir, "Kəmə ənnə həzə lə yəsihu illə bizək." Necə ki, əksinə də bu, yəni bunu iman edən, ondan qabaqkını iman etməyincə deyir, yəni mömin sayılmaz.
Vakat emr Allahu Teala müminin bizelik ve halbukidir Allah Teala deyir müminleri müminlərə bütün bu şeylerin hamısını əmr etmişdi. Necə ki Allah Teala buyurur: "Ya eyhellezina amenu aminu billahi ve rasulihi vel kitabillezi nazzala ala rasulihi vel kitabillezi enzele min qabl." Ey iman edenler, Allah'a, onun resuluna ve kitabına, hansı ki resuluna nazil etmişdi bu kitaba ve bundan qabaq da nazil olmuş kitaba iman edin. Nisa surəsi 136-cı ayə. Yəni bunlar hamısı məcmu olaraq bir yerdə olaraq tələb olunur insandan, müminlən. Və həmçinin Allah Teala buyurur digər ayədə: "Ve la tucadil ehlel kitabi illa billati hiye ahsanu illa allazina zalemu minhum ve qulu amanna billazi unzile ileyna ve unzile ileykum ve ilahuna ve ilahukum vahid." Ankebut suresi 46. ayda Allah Teala buyurur ki: "Ve la tucadil ehlel kitabi illa billati hiye ahsan." Ve kitab ehliyle yalnız en güzeli olanla mücadilə apar. En güzelini seç, mücadilə et. İlla allazina zalemu. İstisna yalnız zalimlardır onların içində olanlar. Və qulu və deyin, yəni ümumi olaraq deyin, əmənnə billəzi unzilə iləyinə. Bizə nazil olana iman etdik və sizə nazil olana da iman etdik. Və ilahımız da tək bir ilahdır. Və başqa ayədə Allah Teala buyurur: "Ya eyyuhallazina utul kitabe aminu bima nazzalna musaddiqan lima ma'akum." Nisa surəsi 47-ci ayə. Allah Teala buyurur: "Ey kitab əhli, sizə nazil olanı təsdiqləyənə deyir, yəni sizin əlinizdə olan məlumatı, yəni təsdiqləyənə, nazil olan sizin əlinizdə olanı təsdiqləyənə iman edin." Və başqa ayədə Allah Teala buyurur: "Qul ya əhləl kitabi lestum alə şeyin hətta tuqimut tavratu vəl incili və mə unzilə iləykum min rabbikum." Maidə surəsi 68-ci ayə deyir ki: "Ey kitab əhli, siz bir şey üzərində olmuş sayılmayacaqsınız ta o vaxta kimi ki Tövratı və İncili əməl etməyincə və sizə, yəni Rəbbinizdən nazil olan hər bir, yəni kitabı da, yəni Və əxbərə təalə ənil müminin kullihim bizəlik. Və Allah Teala bütün müminlər barəsində bunu xəbər verir, bildirir ki: "Əmənə rəsulü bimə unzilə iləyhimin rabbihi vəl müminun." Yəni rəsul iman etdi Rəbbi tərəfindən ona nazil olana və möminlər hamısı, kullun və onların hamısı, əmənə billəhi və mələikətihi və kutubihi və rusulihi lə nüfərriqu beynə əhədin min rusulih. Yəni, Allaha, mələklərinə, kitablarına, rəsullarına iman etdilər. Lə nüfərriqu, biz fərq etmirik, heç bir rəsullar arasında fərq qoymuruq. Yəni, Bəqrə surəsi 285-ci ayə. Və həmçinin Allah Teala buyurur: "Vəlləzinə əmənu billahi və rusulihi və ləm yufərriqu beynə əhədin minhum ulaikə səvfə yu'tihim ucurahum." Allah Teala Nisa surəsi 152-ci ayədə buyurur ki, o kəslər ki, Allaha, rəsullarına iman etdilər və aralarında heç bir fərq qoymadılar, ulaikə səvfə yu'tihim ucurahum. Onlar üçün sonra, yəni, onların mükafatları veriləcək. Və bu kimi digər ayələr, yəni dəvət edir ki, yəni orada keçən vəsflər ümumidir. Yəsü ləhu minət təsdiq məyyü nifu səvabuhu ələ. Sonra deyir ki, və ləkin lilmümini əhlil kitab xüsusiyyətun. Lakin deyir, yəni, kitab əhlinin, möminlərinin bir xüsusiyyəti var, deyir. Onlara xas olan bir üstünlük var. Və zəlikə ənəhum müminunə bimə bi eydihim. Bu da deyir, onların əlində olanlara deyir, iman etmələridir. O da deyir, onların əlində olan müfəssəldir, deyir, təfsilatlıdır, deyir, genişdir. Fəzə dəxəlu fil İsləm və əmənu bihi müfəssələ. Sonra deyir, İslam'a girdikdə, orada da deyir, təfsilatlıdır, iman etdikdə. Kənə ləhum ələ zəlik əl-əcru mərratin. Və bu şey üzərində onlar üçün iki əcr, yəni iki savab olur. Və mə qeyruhum, qeyriləri isə, yəni bu kitab əhlinə aiddir. Qeyriləri isə, yəni kitab əhlindən qeyriləri isə, və innəmə yəhsul ləhu əl-imən bimə təqaddəmə mücmələn. Yəni o deyir, yəni iman hasil edir, keçmişdəki məsələlər təfsilatlı deyil onda. O tərəfdən, yəni mücməl şəkildə, icmali şəkildə, ümumi şəkildə yəni iman etmiş olur. Yəni çünki bu Tövratdan, İncildən xəbəri yoxdur, amma kitab əhlinin xəbəri var. Onlar müfəssəl, təfsilatlı bilirlər.
Bu isə mücməl bilir. Demək, bunun imanı qabaqki kitablara nədir? Mücməldir. Necə ki, səhih hədisdə keçir. İzə həddəsəkum əhlül kitabi fələ tusaddiquhum və lə tukəzzibuhum. Sizə kitab əhlidir, bir şey danışdıqda nə təsdiqləməyin, nə yalanlamayın. Deyin ki, əmənnə billəzi unzilə iləyinə və unzilə iləykum. Deyin ki, biz bizə nazil olanı və sizə nazil olana iman etdik. Yəni, ümumi şəkildə. Təfsilatlı yox. Walakin qad yakunu iman kəsir min al-arab bil islam allazi buisa bihi Muhammad sallallahu alayhi wasallam atamu wa akmalu wa ammu wa ashmal min iman man dakhala minhum fil islam. Lakin deyir fərq nədir yaxşı? Deyir bir çoxdir ərəblərin imanı İslam'a girərkən və Muhammad sallallahu alayhi wasallamın göndərilməsinədir iman edərkən dahadır tam olur, daha kamil olur, daha geniş şamil olur imanı. Nəinki, yəni kitab əhlindən girənlərdən. Fəhum in həsəl ləhum əcran min tilkəl heysiyə. Baxmayaraq, deyir, kitab əhli bu cəhətdəndir. İki savab alsa da, iki əcr qazansa da, digərləri ola bilsin ki, öz təsdiqində daha güclü olsun və o iki savab aldığı bu onu üstələsin, yəni hələ bir savabı ilə. Aydındır. Yəni onu təhsil etsin, hasil etsin özü üçün qat-qat ondan üstün. Aydındır. Yəni, Allah təala ədalətlidir hərəsinə, yəni öz mükafatını qədərincə verir. Sonra gəlir 5-ci ayə. Ulayka ləhudan min Rabbihim və ulayka humul muflihun. Yəni, nəticə olaraq Allah təala onlar barəsində deyir ki, ulayka ləhudan min Rabbihim. Yəni, bu vəsfə malik olan möminlər Rəbbləri tərəfindən hidayət üzərindədir və onlardır məhz uğur tapanlar, yəni muflihlər. Və deyir ki, ulayka, yəni, bu vəsfə malik olanlar, yəni qeybə iman edib, namaz qılıb, infəq edib Allahın verdiyi ruzudan, həmçinin rəsuluna nazil olana iman edib, ondan qabaqki rəsullara nazil olana iman edib və axirət diyarına da yəqin olanlar. Onlar hamısı deyir, o yəstəlzimu istiyadədir ləhə minəl əməl bis salihət və tərkül mühərrəmət. Bütün bu şeylər deyir, gərəkdirir ki, İnsan deyir, yəni insanda bu istedad yaransın. Salih əməlləri yerinə yetirsin və haramlardan da deyir, yəni çəkinsin. Bu huda burada deməli nədir? Yəni Allah tərəfindən bir nurdur, bəyandır, bəsirətdir. Və muflih olmaları da, uğur tapmaları da həm dünyada, həm axirətdədir. Və deyir ki, İbn Abbas radiyallahu anhumə ulayka alə hudan min Rabbihim ey alə nurin min Rabbihim. Yəni İbn Abbas radiyallahu anh deyir ki, yəni Rəbbi tərəfindən deyir, bir nur verilmiş kəslərdir, nur üzərində olanlardır. O istiqamə alə məcəəhum ya onlara gələn o elm onları yəni necə deyərlər, yəni düzəldəndir də, yəni istiqamət verəndir, yəni. Ulayka humul muflihun. Və həmçinin, yəni muflihlər də, uğur tapanlar da məhz bunlardır. Əlləzini ədraku mə taləbu və nəcəu min şərri mə minhu harabu. Yəni, muflihin mənası nədir? Hansılar ki, istəklərini deyir, əldə ediblər, tapıblar və neydən ki, hansı şərdən ki, deyir, qaçırdılar, ondan da xilas olublar. Muflihdir, mənası budur. Aydındır bu. Və Qal İbn Cərir, yəni Tabari deyir ki, mənası bu ayənin Ulayka ləhudan min Rabbihim odur ki, Ənnəhum alə nur min Rabbihim və burhənin və istiqamətin və sədədin. Yəni, onlar deyir, Rəbbi tərəfindən bir nur üzərində, açıq aydın dəlil üzərindədirlər, düzgün yol üzərindədirlər, deyir. Və müvəffəqiyyət üzərindədirlər. Və təvilü qəvlihim, yəni Ulayka humul muflihun sitəsinin mənası isə, yəni, muncihuna mudrikunadır mənası, bəyax dediyimiz kimi. Yəni, şərdən deyir, xilas olunmuş və istəklərinə nail olmuşlardır. Yəni, əməlləri ilə və imanları ilə. Yəni, Allaha və rəsullarına, kitablarına iman etdikləri üçün. Yəni, həmin o savaba yetişmişlər və əbədi olaraq cənnətə girmişlər və O nəcət min məəddəllahu liədəyhi və Allah deyir, yəni öz düşmənləri üçün hazırladığı cəzadan da deyir, xilas olmuşlar.
Sonra diyor ki وَقَدْ حَكَى اِبْنِ جَرِيرْ قَوْلًا اَنْ بَادِهِمْ اَنْهُوَ عَادَ اِسْمَ الْاِشَارَ Yani bu uca gramatikadı bu helak. وَقَالَ اِبْنِ اَبِي حَاتِمْ حَدَّسَنَا اِبْنِ اَبِي حَدَّسَنَا يَحْيَ اِبْنِ عُثْمَانِ اِبْنِ صَالِحَ الْمِسْرِي حَدَّسَنَا اَبِي حَدَّسَنَا اِبْنِ الْحِيَ Yani senet uzundu getirir burada Peygamber sallallahu aleyhi ve sellem'den nakil. Diyor ki وَقِيلَ لَهُ يَا رَسُولَ اللّٰهِ اِنَّا نَقْرَوْ مِنَ الْقُرْآنِ فَنَرْجُوهُ فَنَقْرَوْ مِنَ الْقُرْآنِ فَنَكَادُ اَنْ نَيْأَسَ Deyir ki, ey Allah'ın elçisi, bizdir, yani sahabeler deyirlər ki, bizdir, Qurandandır, elə şeylər oxuyuruq və onu deyir, ümid edirik. Sonra elə şeylər oxuyuruq, yani ondan məyus oluruq. Deyir ki, فَقَالَ اَفَلَا اُخْبِرُكُمْ اَنْ اَهْلِ الْجَنَّةِ وَاَهْلِ النَّارِ Sizə, yani həm cənnət əhli, həm cəhənnəm əhli barəsində xəbər verinmi? Deyirlər ki, bəli, ey Allah'ın elçisi, deyir ki, Əlif ləm mim, zəlik əl kitabu lə rayba fihi, yəni Muflihun ayəsinə qədər deyir ki, bunlardır cənnət əhlidir. Sonra deyir ki, qalu innə nərcu ənnəkun həvulə. Sahabilər deyirlər ki, biz ümid edirik ki, onlardan olaq. Yəni o vəsiflərə malik olanlardan olaq. Sonra deyir ki, innə ləzinə kəfəru səvan aleyhim, yəni ondan sonraki iki kafirlərə aid olan ayələri oxuyur. Deyir ki, bunlar da deyir, cəhənnəm əhlidir. Sahabilər deyirlər ki, lesnəhum ya Rasulullah qalə əcəl. Deyir ki, biz onlardan deyilik. Deyir ki, bəli, siz onlardan deyilsiniz. Bununla yəni bitiririk bu ayənin təfsirini. Subhanakallahumma hamdika əşhadu an la ilaha illa əntə əstəğfiruka və ətubu ilayk.